Belçika Krallığında işgüzar səfərdə olan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev noyabrın 23-də NATO-nun baş katibi Jens Stoltenberg'in dəvəti ilə Alyansın mənzil qərargahına gəlib. Aznews az xəbər verir ki, NATO-nun baş katibi Jens Stoltenberg dövlət başçısı İlham Əliyevi şəxsən qarşılayıb. Rəsmi foto çəkdirildikdən sonra Prezident İlham Əliyevin və NATO-nun baş katibi Jens Stoltenberg'in görüşü baş tutub.